Və elə insanlar da var ki, amma həyatda çox təəssüf hissi ilə qeyd edək ki, onlar iradələrinə yenik düşürlər və yenik düşdükləri iradələri də onları heç də yaxşı yola sürükləmir. Daxil olan məlumat əsasında Samux rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat tədbirləri nəticəsində qanunsuz olaraq narkotik vasitə əldə edib saxlamaqda şübhəli bilinən Ruzigar Abdullayev saxlanılaraq şöbəyə gətirilib. Üzərinə baxış keçirilən zaman külli miqdarda narkotik vasitə tiryək aşkar edilib və saxlanılan şəxs maddi sübutla birlikdə istintaqa təhvil verilib, faktlarla bağlı isə araşdırmalar davam etdirilir.